Ölkəmizin faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı ekofəallar və qeyri-hükumət təşkilatları təmsilçiləri Laçın-Xankəndi yolunda aksiyanı 27-ci gündükü fasiləsiz davam etdirirlər. Yol humanitar məqsədli avtomobillərin keçidi üçün açıqdır. Bugün Rusiya sülhməramlı və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin maneəsiz hərəkətinə şərait yaradılıb. Hazırda vəziyyət necədir? Son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Hər vaxtınız xeyir Elnur, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyirli olsun. Bəli, artıq 27-ci gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Bugün də aksiya iştirakçıları yenə səhər saatlarından başlayaraq şuarlar səsləndirirlər və ərazilərimizə törədilən ekoloji terrorun dayandırılmasını tələb edirlər. Və ötən gecə də bu mənzərə dəyişmədi. Yolun hər iki istiqamətində, həm mənim dayandığım Laçın və əks istiqamət, Xankəndinə olan istiqamətdə də eyni mənzərəni görmək mümkündür. Aksiya iştirakçıları gün keçdikcə qətiyyət nümayiş etdirirlər və bildirirlər ki, tələbləri mütləq şəkildə yerinə yetirilməlidir. Aksiyaların fonunda ümumiyyətlə yoldan avtomobillərin hərəkətini də müşahidə etdik və səhərin erkən saatlarından təqribən 8:45-də Xankəndindən Laçın istiqamətinə 4 Beynəlxalq Qızılxaç Komitəsinin avtomobili heç bir məhdudiyyət olmadan hərəkət etdi və bizim müşahidələrimiz göstərdi ki, həmin avtomobillərin içərisində erməni əsilli və vətəndaşlar da var və bununla paralel olaraq bu saata qədər Rusiya sülhməramlı kontingentinə məxsus 8 təminat, təchizat və minik avtomobili də aksiyaların keçirildiyi ərazidən heç bir məhdudiyyət olmadan hərəkət etdi və aksiya iştirakçıları onların hərəkəti üçün tam şərait yaratdılar. Ümumilikdə 2023-cü ilin ilk günü istisna olunmaqla, yəni yanvar ayının 1-i heç bir avtomobilin keçidini biz müşahidə etmədik. Amma bu 6 gün ərzində, qalan 6 gün ərzində 100-dən artıq fərqli saatlarda, fərqli istiqamətlərə və həm təchizat, həm təminat, həm də Beynəlxalq Qızıl Xaç avtomobillərinin hərəkətini qeyd aldıq. Bu da onu deməyə əsas verir ki, yol humanitar məqsədlər üçün açıqdır və istənilən avtomobil buradan heç bir məhdudiyyət olmadan hərəkət edə bilər. Yetər ki, bu hərəkət sülh və humanitar məqsədlərlə olsun. Və xüsusi olaraq vurğuluyum ki, artıq 27-ci gündür ki, bu yoldan yalnız humanitar məqsədlərlə, sülh məqsədi ilə istifadə olunur. Qeyri-qanuni yüklərin daşınması isə tamamilə dayandırılıb elə bu aksiya iştirakçılarının sayəsində. Və onlar da bildirirlər ki, bizim tələblərimiz yerinə yetirilənə qədər biz burada dayanacağıq. Tələblər də əlbəttə ki, məlumdur. Suveren ərazilərimizə törədilən ekoloji terrora son verilsin və monitoring qrupu həmin ərazilərdə monitoring həyata keçirə bilsinlər. Bu saata olan xəbərlər hələlik ki, bunlar idi. Qarşıdakı xəbər saatlarında daha nələr baş verəcək, onunla bağlı sizə və tamaşaçılarımıza çalışacağıq ki, məlumatlar verə bilək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Təşəkkür edirəm Elnur, çox sağ olun ətraflı məlumata görə.